Texnodat'dan hər kəs salamlar dostlar. Bugün sizlərə Samsung Galaxy S4 üçün yenicə çıxmış Note 5 ROM'unu göstərəcəm. Hal-hazırda məndə telefonda Aurora'nın S6 Edge ROM'udur. Bu ROM da çox yaxşı ROM'dur, yəni məsləhət görürəm istifadə etməyinizi. Və gəlin keçək indi ROM'un quraşdırılma qaydasını, yəni Note 5 ROM'unun quraşdırılma qaydasına. Deməli, telefonumuzu ilk olaraq söndürürük. Bir şey də xatırladım ki, bu Note 5 ROM'u hələ ilk deyək buraxılışdır, yəni ki versiya 1-dir. Aha, deməli belə, indi isə Power düyməsi, Home düyməsi və səs artıran üçün də eyni anda basırıq. Və Power buraxırıq. Və Recover modu keçdik. Gördüyünüz kimi, təbii ki, GVM Recovery telefonumuzda qurulu olmalıdır, dostlar. Və mən ROM'u yükləyib telefonun yaddaş kartına atmışam. İndi deməli, daxil oluruq. Daxil oluruq install zip-ə. Daha doğrusu, ilk olaraq, təbii ki, yadından swipe data factor reset edirik. Yəni, bununla da format olunacaq müəyyən belə deyək, içərisindəkilər, telefonun içərisindəkilər. Təbii ki, backup eləyənlərdə şəkillər qalır, videolar qalır. Backupı da elə GVM-in içərisində eləmək mümkündür. Sadəcə onu indi eləmirəm, çünki o müəyyən qədər vaxt aparır. Çünki belə deyək, recover elədiyicə, yəni backup elədiyicə daha doğrusu yəni vaxt gedir, yaddaşa yazılır deyə. Wipe cache partition eləyirik. Daha sonra Advanced'a daxil oluruq və burada Wipe Dalvik Cache edirik və geri çıxırıq. Və bir də backup eləmək istəyən dostlarımız üçün deyim ki, backup and restore hissəsinə daxil oluruq. Backup to SD card, yəni telefonun yaddaşına, backup to storage SD card 1 isə telefonun kartındakı yaddaşa belə deyə, backup edir. Təbii ki, bunun üçün də öz yaddaş, yəni cihazınızda yer olmalıdır və ya kartınızda yer olmalıdır mütləq. İndi isə install zip-ə daxil oluruq və buradan karta daxil oluruq, storage SD card. Bu müəyyən dostlarımızda ola bilər ki, extra CD card yazsın, yəni fərq eləməz. Burada gördüyünüz kimi aşağıda Note 5 ALE95 Note 5 port versiya 1. Və bu ROM'da da bug var təbii ki. İlk ROM olduğu üçün, yəni ilk versiya olduğu üçün bug'ımız isə yəni gün ərzində ola bilər ki, sensor donması var, yəni deyilənə görə. Yoxlamamışıq hal-hazırda. Sensor donması var və bununla dolayı gün ərzində bircə dəfə telefona format verilməlidir. Daha doğrusu format nə ilə çalışdım? Yəni telefona perzaqruzka verilməlidir. Söndürüb yandırmaq lazımdır ki, həmin bug silinsin telefondan. Artıq uzun müddətdir ki, mən ROM'larla bağlı videolar çəkmirdim. Lakin dedim, bəlkə maraqlı gələr. Əgər təbii ki, maraqlı gəlsə, Marshmallow olan ROM'u da çalışaram çəkim sizlər üçün, dostlar. O da ki, təbii ki, CyanogenMod 13. Yəni, CyanogenMod CM13 deyə bilərik. Gözləyək, qurulsun. Gözləmək lazımdır. GVM Recovery-ni yaza bilməyən dostlarımız varsa əgər, mən çalışacağım. Bizim Lollipop'u root etmə videomuz var. Orada mən necə GVM Recovery-ni yazıb göstərmişəm məhz. Yəni ilk başlarda təbii ki. O videonu da baxa bilərsiniz. Və artıq ROM'umuz quruldu. Reboot system now edirik. Burada da yes, no fərq eləməz. Hansını istəsəz onu da eləyə bilərsiniz dostlar. Və indi telefonumuz açılacaq, gördüyünüz kimi, yalnız bu model üçündür, yəni i9500. Digər modellərə, belə deyək, tətbiq etmək olmaz. Və təbii ki, bu prosesdə də müəyyən qədər gözləmək lazımdır. Haradasa bir 10 dəqiqəyə yaxın gözləmək lazımdır və biz də gözləmək məcburiyyətindəyik. Belə olduğu vaxt bir çoxlarımız, belə deyək, dözmürük, telefona tez açılmasını gözləyirik və daha sonra telefon açılmır, məcburi yenidən Odin-lə proşivka yazıb telefonu özünə gətiririk. Belə etmək olmaz, təbii ki, sadəcə gözləmək lazımdır. Lollipop ROM'ları daha çox gec açılan ROM'lardır. Belə dostlar, gözləyək,
romumuz açılsın və davam edəyək. Və dostlar, mən artıq zərətliyə qoşdum telefonu, çünki məndə batareya artıq zəifliyib, köhnəlib dəyişdirmək lazımdır. Ola bilər ki, sizdə belə bir problem olmasın. Əgər belə bir problem olduğu təqdirdə enerjiyə qoşun, bizim dildə desək. Yəni, heç bir problem yoxdur. Sadəcə bu proqramın optimizasiyası dolsun, telefon tam olaraq normal bir şəkildə açılacaq. Yəni, sönüb yanmasında onun heç bir problemi yoxdur. Dediyim kimi, bu mənim telefonumdan qaynaqlanır. Batareyadan dolayı. Yəni, batareyanı mən artıq dəyişməliyəm. 2 ildir ki, öz batareyasını istifadə edirəm. Ona görə artıq dözmür. Çünki romlar da müəyyən dərəcədə batareyaya təsir göstərir. Yəni, bunu nəzərə almaq lazımdır. Yəni, Aurora işlədən dostlarımız da belə problemlərlə qarşılaşa bilər. Yəni, yazan olub ki, məsələn, telefonum sönür 50-60% olduqda belə. Bu, təbii ki, batareyanın zəifləməsindən və romun batareyaya güc salmasından qaynaqlanan bir şeydir, belə deyim. Və gözləyək, dolsun, davam edək. Və artıq, dostlar, proqramlar optimizasiya olunur, qutarır biraz, və açılır. İndi isə dilini dəyişəcəyik, öz dilimizə çörərik və ya rus dilinə fərq eləməz. İndi açılsın, gözləyək. Və açıldı və indi buradan artıq dilini dəyişirik. Gördüyünüz kimi, dediyim kimi, batareyada problemdir. Məndə 80% ilə başlamışdım. Lakin, görürsünüz, birbaşa 0%-ə düşdü. Bu, məndə təbii ki, batareyadan qaynaqlanan problemdir. Yəni, siz yazdığınız vaxt sizdə belə bir problem olmayacaq. Rahat ola bilərsiniz. Olduğu vaxtda, yəni ki, birdən-birə sönsə belə, sadəcə enerjiyə qoşmağınız kifayət edər, dostlar. İndi isə davam eləyək. Bu başlıq hissələrini ən yaxşısı keçim və romun içərisinə baxaq. Və dostlar, gəldik çatdıq axır başlığın, yəni tənzimləmələrin sonuna və burada da sonda da istədiyiniz kimi seçə bilərsiniz. Mən indi hal-hazırda standartlı rejimi seçirəm. Və başlıq hissədə bir qədər çox gözlədim. Gördüyünüz kimi 6% də yığdı, hətta mən sizə göstərdiyim vaxt 0% idi, amma 6% qədər enerji yığdı, belə deyim. Deməli belə, baxaq ilk baxışdan romumuza və bu romu təbii ki, menyusuz da eləmək olar və ya menyunu birbaşa ekranda da eləmək olar. Əgər menyu ilə istəyirsinizsə, bu hissəyə daxil olursunuz və burada ikincini seçirik. Qəbul edirik. Gördüyünüz kimi menyular artıq, daha doğrusu menyu yarandı əlavə olaraq. Və burada Note 5-in Air Command funksiyasını əlavə edirlər. Təbii ki, bu da root tələb edir. Onsuz da ROM yazılan telefonlarda root təbii ki olur. Gördüyünüz kimi və buradan da proqramlar əlavə edə bilərik. İstəsək bu. Daha sonra geri çıxırıq. Gördüyünüz kimi belə oldu dostlar. Və bunu da istədiyiniz yerə deyək, apara bilərsiniz və burada da bu funksiyanı söndürə bilərsiniz. Əgər istifadə eləmirsinizsə, ekrana gəlir, razışın ya da elə belədir. Deməli belə, indi daxil olaq nastroikaya baxaq. Bu da People Edge funksiyasıdır, həm də Apps Edge funksiyasıdır. Hakkı. Gördüyünüz kimi versiyamız 5.1.1-dir. Daha sonra efektlərdir. Mövsümlərlə olan efektlərdir. Onu görmüş olarsınız yaxın ki. Qalsın hələlik.
Fon bölmesine bakırıq. Ve bu da belə dostlar. Gördüyünüz gibi. Kameramız isə elə S4'ün kamerası olarak kalıb. Bu da belə. Neyse. Belə dostlar, göstərmək istədiklərim bunlar idi. Əgər ROM sizə maraqlı gəldisə, yükləmə linki videonun aşağı hissəsində olacaq. Oradan siz də yükləyib öz telefonunuza tətbiq eləyərsiniz. Belə baxışda hələ ki heç bir bug yoxdur. Yəni və başlanğıcda yəni ROM-u quraşdırdığım vaxt telefonun sönməsi dediyim kimi enerjinin olmamasından dolayı idi. Yəni sizdə belə bir problem yaşanmayacaq. Yəni o elə bir böyük problem deyil. Yəni elə bir şey olarsa sadəcə enerjiyə qoşmaq kifayətdir telefonun. Və burada da mesajlardır. Elə mesajlardır. Və bu da belə. Belə dostlar. İzlədiyiniz videolarda sizinlə paylaşmağı unutmayın. Kanalımıza abunə olun və biz səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.